ölkədə özbaşınalıqdır. Nə prezident aparatına göndərilən teleqramları öz təsdiqini tapır, nə prokurorluğa. Mən belə ölkədə yaşamaq istəmirəm, bezmişəm. Daha nə qədər təzyiqlərə gödəcəyim. Nərmanov rayon sakini Orucova Xəyələ xanım deyir ki, onu 16-cı polis bölməsinin sahə müvəkkili Mehman Əhmədov xəstə olan oğlu ilə incitdiyini və bu barədə Daxili İşlər Nazirliyi, Vilayət Eyvazova və prokurorluğa məktub yazdığını, lakin heç bir nəticə olmadığını deyir. Daha ətraflı şikayətçinin özündən eşidək. Mən Orucova Xəyələ, Nərmanov rayon sakiniyəm. Bir övladım var, xəstədir. Sağlamlıq imkanları məhduddur. 16-cı polis bölməsinin sahə müvəkkili Mehman Əhmədov məni xəstə oğlumla incidir. Bu haqda ətraflı Daxili İşlər Nazirliyinin adına Vilayət Eyvazov Süleyman oğlunun adına ərizə yazmışam. Heç bir nəticə yoxdur. Nərmanov prokurorluğuna ərizə yazmışam. Heç bir nəticə yoxdur. Mehman Əhmədov Nüsrət oğlu qəsdən mənim işıq xəttimə qoşulma elətdirdi. 3 ay mənə yüksək işıq pulu yazdı. 68 manat. Hansı ki, xəstə oğlumla yaşayıram və evimdə 1-2-3 əşyam var. O da xarab olur, stroydan çıxır və mənə vurulan zərəri kim ödəyəcək? Və digər tərəfdən də Mehman Əhmədovun təzyiqlərinə daha dözə bilmirəm. Xahiş edirəm sizdən, bu haqda tədbir görülsün. Mehman Əhmədovun qanunsuz hərəkəti ilə bağlı. Evimiz də fövqəladə vəziyyətdədir. Topa toxətləri mənim taxta eyvanıma birləşikdir. Hər gün durub görürdüm ki, toxətlərinin üzərinə və eyvanımın içərisinə siqaret qalıqları atdırıb. Bunu elətdirən məhz Uçaskovunun özüdür. Sonra üst qonşunun boynuna atdı ki, gör üst qonşu atır. Üst qonşu gəldi mənə dedi, əgər mən atmışamsa açaq kameranı. Biz eləməmişik deyir. Və Uçaskov onu qanunsuz yerə 100 manat pulunu aldı. Məndən isə 50 manat almışdı ki, işi düzgün araşdırım. İnanın Allaha, kameralar açılmadı və Mehman Əhmədov üst qonşunun 100 manat pulunu qaytara bilmədi. Onun işıq xəttini caladı mənə və mən 3 ay 68 manat işıq pulu ödədim, dalbadal. Yenə də deyirəm, həmən ərəfələr sosial yardımla da bağlı müraciət eləmişdim. İmtina gəldi ki, yüksək işıq puluna görə sizə sosial yardım verilə bilməz. Prezident aparatına təcili teleqramlar göndərmişəm, daha yorulmuşam. Ölkədə özbaşınalıqdır. Nə prezident aparatına göndərilən teleqramları öz təsdiqini tapır, nə prokurorluğa, nə Daxili İşlər Nazirliyinə. Mən belə ölkədə yaşamaq istəmirəm, bezmişəm. Daha nə qədər təzyiqlərə gödəcəyim, daha nə qədər ölkə başçısına teleqram göndərmək olar. Nujenni birini bizim prezident görmür ki, xəstə uşaqdır mayəmdə, bu qədər ətraflı rüsum ödəyərək təcili teleqram şəklində gedir. Niyə də? Nəyə görə? Bütün bu haqsızlıqlar nəyə görədir? Daha yorulmuşam, inanın ki, intihar həddindəyim.